أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Peygamberleri onlara dedi. Onun hökümdarlığının əlaməti sizə bir sandığın gəlməsidir. Onun içərisində Rəbbinizdən bir təskinlik, Musanın ailəsindən və Harunun ailəsindən qalan bəzi şeylər vardır. Onu mələklər gətirəcək. Əgər siz möminsinizsə, bu sizin üçün bir dəlildir. Biz Nuha və ondan sonraki peyğəmbərlərə vəh etdiyimiz kimi, sənə də vəh etdik. Biz İbrahimə, İsmailə, İshaka, Yaquba və onun nəslinə, İsaya, Əyyuba, Yunusa, Haruna və Süleymana da vəh etdik. Davuda da Zəburu verdik. Biz ona İshaqı və Yaqubu bəxş etdik. Hər ikisini doğru yola yönətdik. Bundan əvvəl Nuhu da doğru yola yönətmişdik. Onun nəslindən olan Davudu, Süleymanı, Əyyubu, Yusifi, Musanı və Harunu da. Biz yaxşı əməl sahiblərini belə mükafatlandırırıq. Musa və Harunun Rəbbinə. Biz Musaya 30 gecəlik vədə verdik və buna 10 gecədə əlavə elədik. Beləliklə də Rəbbinin təyin etdiyi vaxt 40 gecə oldu. Musa qardaşı Haruna dedi, xalqımın içərisində məni əvəz et, onları islah et və fəsad törədənlərin yoluna uyma. Musa qəzəbli və kədərli halda öz qövmünün yanına qayıtdıqda dedi, məndən sonra necə də yaramaz işlər görmüsünüz? Rəbbinizin əmrini qabaqlamaq istədiniz? Musa lövhələri tulladı və qardaşının başından yapışıb özünə tərəf çəkdi. Qardaşı dedi, ey anamın oğlu, həqiqətən cəmaat məni zəif bilib, az qala öldürəcəkdilər. Məni rüsva etməklə düşmənləri sevindirmə. Məni zalımlara tay tutma. Bir zaman Rəbbin Adəm oğullarının bellərindən onların törəmələrini çıxarmış və mən sizin Rəbbiniz deyiləmmi deyə onları özlərinin əleyhinə şahid tutmuşdur. Onlar, bəli, biz şahid olduq demişdilər. Bu ona görədir ki, siz qiyamət günü biz bundan xəbərsiz idik deməyəsiz. Sonra onların arxasınca Musanı və Harunu Firona və onun əyyanlarına açıq aydın dəlillərimizlə elçi göndərdik. Lakin onlar təkəbbürlük göstərdilər. Onlar günahkar bir tayfə idilər. Biz öz mərhəmətimizdən ona qardaşı Harunu da bir peyğəmbər olaraq bəxş etdik. Qardaşım Harunu, o zaman bacın gedib cəmaata deyirdi, sizə onun qayğısına qalacaq birisini göstərimmi? Beləliklə, gözü aydın olsun və qəm yeməsin deyə səni anana qaytardıq. Sən boya başa çatdıqda bir nəfəri öldürdün. O vaxt biz səni qəm-qüssədən qurtardıq. Biz səni çətin sınaqlardan keçirtdik. Sən illərlə Mədiyən əhli içində qaldın. Sonra da müəyyən olunmuş məqama gəlib çatdın, ey Musa. Əvvəl Harun onlara demişdi, ey qövmüm, siz bununla ancaq sınağa çəkildiniz. Həqiqətən sizin Rəbbiniz mərhəmətli Allahdır. Mənə tabe olun və əmrimə itaət edin. Musa dedi, ey Harun,
Onların azdıqlarını gördüyün zaman sənə nə mane oldu ki, bir Furqanı müttəqilərdən ötürü bir nur və öyüd nəsihət kimi Musa və Haruna vermişdik. Sonra Musanı və qardaşı Harunu ayələrimizlə və açıq aydın bir dəlillə göndərdik. Həqiqətən kitabı Musaya biz verdik və qardaşı Harunu da ona köməkçi etdik. Musa dedi, Ey Rəbbim, qorxuram ki, onlar məni yalançı hesab edələr. Musanın və Harunun Rəbbinə, qardaşım Harun dildə məndən daha bəlağətlidir. Onu da dediklərimi təsdiqləyən bir köməkçi kimi mənimlə birlikdə göndər. Mən həqiqətən də onların məni yalançı sayacaqlarından qorxuram. Biz Musa ilə Haruna da nemət bəxş etdik. Onların hər ikisini və tayfalarını böyük sıxıntıdan qurtardıq. Onlara kömək göstərdik və onlar qalib gəldilər. Hər ikisinə aydın bir kitab verdik. Hər ikisini də doğru yola yönətdik. Sonradan gələnlər arasında hər ikisinə gözəl xatirə qoyduq. Musaya və Haruna salam olsun.